ringrazio per l'attenzione e do subito la parola al primo. L'Italia è da anni il primo partner commerciale al mondo dell'Azerbaijan, con un valore totale degli scambi aumentato del 70% in meno di 10 anni. Nell'ultimo decennio le importazioni italiane dall'Azerbaijan hanno raggiunto la cifra di 55,5 miliardi di euro, con una media di 5,5 miliardi annui. Tante aziende italiane sono presenti nel vostro paese, molte delle quali sono qui oggi con la propria concreta esperienza di successo in settori diversi, non solo in quello dell'oil and gas. Negli ultimi 15 anni le commesse vinte da aziende del nostro paese ammontano a 10 miliardi di euro. Grazie agli importanti accordi sottoscritti ieri possiamo trasformare i nostri rapporti bilaterali in una vera collaborazione economica e industriale strategica a tutto campo. In questo senso apprezziamo gli sforzi del governo di Baku per migliorare il business climate e l'attrazione degli investimenti, anche attraverso progetti di riforma e aggiornamento del sistema giudiziario a tutela delle aziende straniere e in particolare delle piccole e medie imprese. Bu sənədlərin arasında xüsusilə çox ölçülü strateji tərəfdaşlığın gücləndirilməsinə dair birgə bəyannaməni qeyd etmək istərdim. Bu çox ciddi siyasi sənəddir və əslində bizim gələcək ikitərəfli əməkdaşlığımızın əsas prioritetlərini müəyyən edən bir sənəddir. Və bu sənəddə elə önəmli müddəalar var ki, hətta bu müddəalar onu göstərir ki, bizim əlaqələrimiz hətta müttəfiqlik əlaqələrinə yaxındır. Çünki orada göstərilən maddələrdən birində göstərilir ki, biz bir-birimizin beynəlxalq təşkilatlarda maraqlarımızı nəzərə alaraq bir-birimizi dəstəkləyəcəyik. Azərbaycan İtaliyanı uzun illərdir ki, xam neftlə təchiz edir. Və Azərbaycandan gələn ham neft İtaliyanın istehlakının 18%-ni təşkil edir və Azərbaycan birinci yerdədir. Və TAP layihəsinin uğurla başa çatması nəticəsində Azərbaycan və İtaliya bundan sonra 10 illiklər ərzində çox etibarlı qaz sahəsində tərəfdaşlar kimi birgə fəaliyyət göstərəcəklər.